Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin 108 çağrı mərkəzinə 3 milyonuncu zəng daxil olub. Zəngin sahibi təşəkkürnamə və simvolik hədiyələrlə mükafatlandırılıb. Ölkənin istənilən nöqtəsindən stasionar telefon vasitəsilə 108 nömrəsini yığmaqla çağrı mərkəzinə müraciət etmək mümkündür. Artıq mərkəzə 3 milyonuncu zəng qəbul olub. Bu zəngin sahibi müsahibimiz Tinzarə Kərimovadır. Tinzarə xanım, zəhmət olmasa bizə bildirərdiniz, nə ilə bağlı müraciət etdiniz Asan Xidmətin çağrı mərkəzinə? Salam, mən Kərimova Tinzarə. Asan Xidmətə şəxsiyyət vəsiqəmin dəyişməsi ilə bağlı müraciət etdim. Qızım İsmailova Nuray şəxsiyyət vəsiqəmi kəsmişdi. Şəxsiyyət vəsiqəsinin kəsməklə bağlı müraciət etdim dəyişdirmək üçün və dünən zəng vurub məni təbrik etdilər 3 milyonuncu şəxs olduğum üçün. Çox razıyam, Asan Xidmət bizim işimizi asanlaşdırır. 3 milyonuncu zəngin sahibi kimi Tinzarə Kərimova təşəkkürnamə və simvolik hədiyələrlə mükafatlandırıldı. Vətəndaşların işini asanlaşdıran 108 çağrı mərkəzi 6 il əvvəl fəaliyyətə başlayıb. Bu sistem Asan Xidmət, Asan Kommunal Mərkəzlərinin, Elektron Hökumətin İnkişafı Mərkəzi və ABAD Publik Hüquqi Şəxsin fəaliyyəti ilə bağlı informasiya xidmətinin göstərilməsini, xidmətlərlə bağlı şikayət və təkliflərin qəbul olunmasını həyata keçirir. Günəy Vəliyeva, buyurun. Hər vaxtınız xeyir. Bəli. Bir saylı Asan Xidmət Mərkəzi Akademik Həsən Əliyev küçəsi 36 ünvanında yerləşir. Buyurun. Başqa sualınız var mı? Zənginizə görə təşəkkür edirik. Gün ərzində 5000-dən çox belə zəng qəbul olunur və artıq 3 milyonuncu zəng qeydə alınıbdır. Nə xoşdur ki, çağrı mərkəzi olaraq mənim qəbul etdiyim zəng 3 milyonuncu zəng kimi qeydə alınıb. Hazırda 108 çağrı mərkəzi vasitəsilə müraciətlərin qəbulu həftənin bazar ertəsi, cümə günləri saat 9-dan 18-ədək, şənbə günü 9-dan 13-ədək həyata keçirilir. Eyni zamanda bayram və istirahət günlərində 24 saat avtomatlaşdırılmış rejimdə səsli məlumatlandırma sistemi vasitəsilə xidmət göstərilir. Günel Feyzullayeva, Urfan Əliyev, Xəbərlər. Mayın 2-si 3-ündə